O vaxtsız sevginin əcəli geldi. Buydu qismətimiz. Ya tez, ya da gec. Hərə öz dərdini apardı, getdi. Bəs niyə dərdimiz azalmadı heç? Dünya dağılmadı, biz ayrılandı. Göylər biraz yağış kilədi ancaq. Mən səni xoşbəxtlik dilədim onda, sən mənə rahatlıq dilədin ancaq. Rahatlıq dilədin ev eşiğimə, körpəmin beşiğinə, nəvəsi dizinin üstünə çıxan atama, anama da, bir vaxt səndən qabaq rastıma çıxan, məni səndən alan qadınıma da. İstədim son dəfə basın bağırma. Dedin nəyə lazım? Yox. Yaxşı deyil. Ağladın. Dedim ki, kiri, ağlama. Dedin ki, yağışdı. Göz yaşı deyil. Bu görüş sonuncu görüşdü daha. Bugün ayrılırıq deyib gəlmişdi. Bəs niyə mənimlə bu ayrılığa ən gözəl donunu giyib gəlmişdi? Bəs nədən o qədər gözəldin onda? İndi bunu necə yozum? Bilmirəm.